Kifayət qədər hər kəsin məlumatı var hepatit xəstəliklərlə bağlı. Siz dediyiniz o gündə ən çox virus hepatitlərlə əlaqəli oldu, çünki günümüzdə əksər insanların rastlaşdığı əsas problemlərdən biridir. Və bu hepatit xəstəliklərinin müalicəsi ilə həkim infeksionistlər və hepatologlar məşğul olurlar. Və bugünkü gündə Azərbaycanın özündə hepatit xəstəliklərinin sayı dayanmadan artır, o da müəyyən mariflənmə proseslərinin olmaması nəticəsində. İndi isə nisbətən biraz cəmaat özü məlumatlanır və araşdıra bilir ki, necə yoluxa bilər, hansı şərhətlər ola bilər. Bunlar əksər insanlar bilirlər. Ümumiyyətlə, hepatitli xəstəliklərin ən çoxu da tibbi personalların yanlışlıq uzbatından da yarana bilir. Həmçinin digər sahələrin yanlışlıq uzbatından arta bilir, yoluxa bilir. Hepatitli xəstəliklərin İndi çox vurğulanmayan hepatit D-dir. Hepatit D nisbətən artıb və belə qeyd edelim ki, hepatit D B-nə yanaşı olur. Yəni, B-yi pozitiv olanların əksəriyyəti D-ni yoxlatdırmağı məsləhətdir. Və həmçində ki, hamiləlik dövründə əgər fulminant ildırımvari şəkildə baş verilən hepatit varsa, bundan əmin olsunlar ki, bu əksər vaxt hepatit Y olur. Yəni, heç vaxtda bunların adı çəkilirsə də o yoxdur deyə bir inkarlıq olmamalıdır. Amma ən çox İnsanların rastlaşdığı və tanıdıqları hepatit B və C-dir. Bu virus xəstəlikləri olduğuna görə yenə də qeyd eləmək istəyirəm ki, infeksionistlərin nəzarəti altında müalicə olunmalıdır. Müəyyən virus əleyhinə preparatlardan istifadə olunur və yanaşı qaraciyər qoruyuculardan istifadə olunur. Fitoterapevtik sahəsini deyəcəm. Fitoterapevtik sahəsində əksər ölkələrdə istifadə olunan bitkilərdən belə qeyd edilir ki, ləkəlala qanqal toxumudur. Yəni belə deyək ki, ondan alırlar silimarin hissəni və yüksək dozada istifadə edirlər. Bunun həm qaraciyər hepatositləri regenerasiyasını artırmaq qabiliyyəti var, həmçinin də virus əleyhinə təsir göstərə bilir. İkinci bitki, türkcə enginar adından tanımış enginar bitkisi, yəni artişok kimi də tanıya bilərsiniz. Bu bitkidən istifadə olunur, sadəcə o bitkini xolestatik formada istifadə eləmirlər. Yəni, obstruksiya varsa, enginarın da tərkibində sinarin var, yəni c-inarin belə bir şey yazılır. Bu bitkidən istifadə olunur. Davam edirəm yenə də. Məsələn, bir çox yerdə reishi mushroom yazırlar. O, Asiyada reishi göbələyindən istifadə olunur. Reishi göbələyi belə qeyd eləyərdim ki, əksər virus infeksiyon xəstəliklərində istifadə olunur. O cümlədən də hepatit C və hepatit B-də istifadə olunur.